potensial. Bəli, bəli, potensial haqqında danışacağdım. Ələ e, isə keçəyəm. Potensial, potensial, potensialın əhəmiyyəti və s. Bəli, bəli, bəli. E, Bu gün sizə potensial haqqında danışacam. E, potensial insan üçün ən mühüm e, rollardan biridir. Həm mühüm rol e, kəşf edir. Bir gün bir e, filosof olur, tələbəsinə bir problem təverir. Deyir ki, "Get hamıdan soruş Kim bu puldan neçə qiymət verəcək, yəni neçə manat verəcək? Qiymət, e, yəni ki, pul məbləği neçə manat pul verəcək? Tələbə gedir dükançıya, dükançı baxır, deyir mən buna 1 manat verə bilərəm. E, Manifakturacıya gedir, manifakturacı deyir mən bunu bəzək əşyası kimi istifadə edə bilərəm. Mən buna 5 manat verə bilərəm. Səmənciyə gedir, səmənci deyir ki mən bunu süs əşyası kimi istifadə edə bilərəm. Mən buna 10 manat verərəm. Qızılçıya gedir. Qızılçı deyir ki, mən maşınımı, evimi, parkımı, necə deyim, dükanımı, hər şeyimi verərəm. Və beləliklə tələbə də deyir ki, mən bunu satmaq üçün sizin yanımıza gəlməmişdim, sadəcə yəni məni gönləndirmişdirlər ki, qiymətini öyrənmək üçün. Beləliklə Tələbə həmin purlantanı, üzü qızılçıdan alır, müəllimin yanına gedir. Müəllimi deyir ki, başından keçənləri danış. O da başından keçənlərin hamısını danışır. Flan hadisə gəldi, flan e, problemlər oldu və s. hamısını danışır. Müəllim də deyir ki, mən sənə öyrətdiyim o biliklər, məlumatlar, dərin dərin məlumatlar, dərin, dərin biliklər, yəni necə deyim, fərqində olan insanlar üçün ya yəni, danışa bilərsən. Çünki fərqində olmayan insanlar üçün sən o məlumatları danışa bilmərsən. Çünki bir gün sən güd olarsan, səni tikan kimi əzəllər. E, bəzən siz də deyirsiniz ki, bəzi terapiyələr edirik, bəzi təlimlər edirik, amma heçcür uyğunluya bilmirik. Yəni heç bir o təlimlərə, o tətbiqə, o terapiyalara olmur. Çünki sən hə tərəfdəsənsə kanallar ora açılır. Məsələn, üçün, Sən neqativ tərəfdəsənsə, kanalların neqativ tərəfə açılırsa, pozitiv tərəfdəsənsə, pozitiv tərəfə açılır kanal var. Sən hardasansa, kanallar da o tərəfə doğru açılır. Bəzən deyirsiniz ki, potensial boş şeydir. Əslində potensial insan həyatında o qədər mühüm rol kəşf edir. Potensialı kəşf eləmək fərqində olan insanlar kəşf edə bilər. Çünki Bir şeyin fərqində deyirsənsə, potensialı kəşf edə bilmərsən. Bəzən sənə də demişdirlər, səndən müəllimim olar, səndən həkimim olar, səndən ata m olar və s. belə ikilər demişdirlər. Həzrət Adəmin bir sözü var idi. Deyir, "Zübbə aləmsən sən, kainatın özüsün sən." Yəni kainat sənin bədənindədir, amma sən kainatı görmürsən. Yəni e, sən zübbeh ailəmsən, kainatın özüsən. Yəni Allah sənin bədən və kainatı e, sığışdırır.